Yeni Gəncə kanalı günün əsas xəbərlərini video formatda təqdim edir. Regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konfrans keçirilib. Azərbaycana münasibətdə hər zaman ikili standartların şahidi oluruq. Belarus elektrobusları Gəncədə sınaqdan keçiriləcək. Gəncə Avropa Gənclər Paytaxtı 2016 İctimai Birliyinin nümayəndələri Serbiyada Gəncəni təmsil ediblər. İndi isə daha ətraflı. Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konfrans keçirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev konfransda iştirak edib. Dövlətimizin başçısı konfransda giriş nitqi söyləyib. Təəssüflər olsun ki, Azərbaycana qarşı hər zaman ikili standartların şahidi oluruq. Bu sözləri beynəlxalq təşkilatların Ermənistanda partiya sədri və jurnalist Miqer Yegazaryanın 52 günlük acılıq aksiyasından sonra həbsxanada ölməsinə heç bir reaksiya verməməsi ilə bağlı danışan Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü Naqif Həmzəyev deyib. Avropa Parlamentinin Mehman Hüseynovla bağlı məlum qətnaməsini şərh edərkən bildirdik ki, mütəmadi olaraq bəzi Avropalı və xüsusilə də erməni lobbisinin istəklərini yerinə yetirən parlamentarilər hər zamanki kimi bu dəfə də tələsdilər. Çünki hər kəs cənab prezidentin humanist addımının şahidi oldu. Avropa Şurası Parlament Assambleyasının iclası zamanı bir çox millət vəkilləri nümayəndə heyətimizin bu məsələ ilə bağlı fikirlərinə hörmətlə yanaşdılar. Ümumiyyətlə, gördüyünüz kimi, ölkə başçısının humanist addımından sonra bu məsələ qabardılmadı, deyə millət vəkili Naqif Həmzəyev bildirib. Belarusun Belkomunmaş şirkəti Azərbaycana 4 elektrobus tədarük edəcək. Elektrobuslar Gəncədə xüsusi təşkil olunmuş marşrut üzrə sınaqdan keçiriləcək. Bununla yanaşı, Gəncə Avtomobil Zavodunda Belarus elektrobuslarının, avtobuslarının və kombaynlarının istehsalı da həyata keçiriləcək. Gəncə Avropa Gənclər Paytaxtı 2016 İctimai Birliyinin əməkdaşları Təbriz Rızayev və Şəhriyar Hacıyev 2019-cu il üzrə Avropa Gənclər Paytaxtı seçilən Serbiya Respublikasının Novi Sad şəhərinin açılış mərasimində Gəncəni təmsil ediblər. Serbiya Respublikasının prezidenti Aleksandr Vučić, Avropa Komissiyasının yüksək rütbəli nümayəndələri, dövlət nümayəndələri və xarici qonaqların iştirak etdiyi açılış mərasimində Gəncə təmsilçiləri öz təcrübələrini bölüşüb. Avropa Gənclər Paytaxtları Şəbəkəsinin yeni icra komitəsinin tərkibinin formalaşmasına öz töhfələrini veriblər.